Bugünlərdə cəbhə xəttində işğalçı Ermənistan silahlı dəstələrinin yaratdığı təxribat düşmənlə üz-üzə dayanan kəndlərimizdə son durumu növbəti dəfə diqqət mərkəzinə gətirir. Elə bu minvalla biz də Tovuz rayonunun düşmənlə həmsərhəd olan Ağdam kəndinə yollandıq. Kənddə son vəziyyəti öyrənməyə çalışdıq. Ağdam kəndini və burada yaşayan qəhrəman insanları təqdim etməyə elə də ehtiyacı yoxdur. İllərdir erməni qəsbkarları ilə qarşı-qarşıya dayanan kənd sakinləri dövlətimizin ən çətin durumunda belə düşmənə meydan oxuyub. 2020-ci ilin iyul hadisələri isə istər kəndin, istərsə də ölkəmizin şanlı tarixinə yazılıb. Ağdamda son durum sabitdir. Kənd həyatı axarı ilə davam edir. Tovuzun Ağdam kəndi düşmənlə təmasda yerləşən ən son nöqtədir və illərlə Ermənistan silahlı qüvvələri bu kəndi təxribata çəkməyə çalışıb. Dəfələrlə işğalçı Ermənistan ordusu tərəfindən kənd atəşə tutulub, ağır silahlarla hədəfə alınıb. 44 günlük vətən müharibəsində əldə etdiyimiz qələbədən sonra necə deyərlər, dəmir yumruq düşmənin başına dəydikdən sonra kənddə həyat stabilləşib. İndi kənd öz axarı ilə davam edir, insanlar öz həyatını rahat yaşayır. Yol boyu kəndin balaca sakinləri küçədə top qovur, böyüklər isə gündəlik işləri ilə məşğuldur. Ağdam kəndi Tovuzun ən səfalı güşələrindən biridir. Kənd hər tərəfdən yaşıl dağ yamaçları ilə əhatə olunub. Sakinlərin gündəlik həyatı əkin, biçin və maldarlıqdır. İndi şükür, bugünkü günə ordumuzun sayəsində biz artıq rahat edirdik, əkin biçimlə məşğuluyuq, təsərrüfatla məşğuluyuq. Hamı öz evində, eşiyində, yəqin ki, bunu özünüz canlı şahidi ola bilərsiniz hal-hazırda, hamı öz təsərrüfatında. Uzun illər işğalçı Ermənistan ordusu bu kəndi qorxu içərisində saxlamağa çalışıb. Kənd dəfələrlə ağır silahlarla hədəf alınıb. Lakin düşmən ordumuzun gücünü gördükdən sonra daha kəndi atəşə tutmaqdan, sadə insanları hədəf almaqdan çəkinir. Bu dəqiqə vəziyyət sakitçilikdir. Hamı öz işində, gücündə, hamı belə götürəndə qorxu yox, ülkü yox. Vətən müharibəsindən sonra heç bunlar bir güllə atmağa qeyrət çatmadı. Xatmirlər hərdən bir təktif belə. Ordumuzu sağ olsun, çox sağ olsun. Çox yaxşı bizi gözləyirlər, sərhədləri möhkəmləndiriblər. Çox yaxşı. Ağdam kəndində silahlar susa da sağalmaz yaraların izləri qalmaqdadır. Hər bir evdə düşmən gülləsinin izi hələ də var. Kənd sakinləri yaşanan ağır günləri acı xatirə kimi yada salırlar. Bu kənd şəhidləri ilə də özündən söz etdirməyi bacarıb. Ağdam kəndi Tovuzda həm də qəhrəman kənd kimi tanınır. 2020-ci ilin iyul döyüşlərində bu kənddə biri hərbiçi, biri mülki şəxs olmaqla iki vətəndaşımız şəhid düşdü. 44 günlük vətən müharibəsi dönəmində bu kənd daha bir şəhid verdi. Ümumiyyətlə, buradan Ağdam kəndindən başlanan döyüş Şuşada qələbəmizlə yekunlaşdı. Bir önəmli faktı da vurğulamadan keçmək istəməzdim. Bugün Ağdam kəndinin hər küçəsində, hər döngəsində ölkəmizin və qardaş Türkiyənin bayraqlarını görmək olar. Daim dalğalanan ay ulduzu düşmən də görür. Özü də hər an, hər saat, hər gün.